Alqologiya hansı xəstəlikləri əhatə edir Gülistan xanım? Alqologiya ümumiyyətlə yeni bir elm sahəsi olduğu üçün tibdə olan bir çox səbəbi çözülməyən ağrıların, yəni ağrı yönetimini, yəni ağrı idarəsini əhatə edən bir bölümdür. Yəni burada bütün tip sahələrini əhatə edən və hər tip sahəsində ağrı yarana bilən xəstəliklər və dərman müalicəsi yetərsiz qalan durumlarda bir alqologiya və alqologiya sahəsinə xəstələr müraciət edə bilər. Yəni burada biz daha selektiv olaraq, yəni daha seçici olaraq həmin ağrı qaynağının təyin edilməsində və ağrı qaynağına yönləndirilmiş bir invaziv, yəni müdaxiləli proseduraları əhatə edən bir sahədir.